2016-cı il aprelin 2-sindən başlayaraq Ermənistan ağır silahlardan istifadə etməklə qoşunların təmas xətti boyunca Azərbaycan silahlı qüvvələrinin mövqelərini intensiv ateşə tutaraq təxribat törətdi. Bununla da ateşkəs pozuldu, gərginlik artdı. Amma Ermənistanın bu dəfəki təxribatı cavabsız qalmadı. Bölgədə 4 gün ağır döyüşlər başladı. Artıq düşmənin qarşısında 90-cı illərin pərakəndə batalyonu yox, güclü Azərbaycan ordusu dayanmışdı. Ermənistanla 4 günlük müharibədə Azərbaycan ordusu önəmli strateji yüksəklikləri azad etdi. Aprel döyüşləri zamanı biz cənub istiqamətindən Lələtəpə və Cocuq Mərcanlı kəndini, mərkəz istiqamətində, təxmin Ağdərə, Tərtər istiqamətində isə Talış kəndi ətrafındakı yüksəklikləri və Gülüstan istiqamətində olan bəzi mövqeləri ələ keçirmiş oldu. Bu mövqelərin ələ keçirilməsi Azərbaycana nə verir? Biz Lələtəpə yüksəkliyinin Füzuli Cəbrayıl istiqamətində düşmənin fəaliyyətlərini nəzarət etməyə imkan verdiyini, Talış ərazisində əldə etdiyimiz mövqelərini isə Ağdərə Vardini istiqamətində düşmənin manevrlərini, hərəkətlərini, təchizatını nəzarət altına götürməyə imkan verirdi. Dolayısıyla Azərbaycan ordusu həm cənubdan, həm də şimal istiqamətindən Qarabağa Ermənistandan gələ biləcək mümkün təchizatın, ehtiyat qüvvələrin, silah və texnikanın qarşısını alınması üçün ilkin tədbirləri məhz 2016-cı ilin aprelində başladı. Bunun davamı olaraq biz 2018-ci ilin günlük hadisələrində xatırlamalıyıq. Xatırlayırsınızsa 2020-ci ildə başlanan vətən müharibəsində də Azərbaycan ordusu məhz bu plazdarmlardan kifayət qədər uğurla istifadə etdi. Ermənistanda isə əskərlər silah sursatı atıb qaçmasın deyə xüsusi postlar yaradıldı. Düşmən çətin durumla üz-üzə qalmağa çox tab gətirə bilmədi. Aprelin 5-dən etibarən Azərbaycan və Ermənistan qoşunlarının qarşı durma xəttində tərəflərin razılığı ilə əməliyyat dayandırıldı və rəsmi Yerevan döyüşlərdə məğlub oldu. Bu məğlubiyyəti erməni ekspertləri və politoloqları da etiraf etdilər. Serj Sarkisyanın aprel məğlubiyyətinin məsuliyyətini Müdafiə Nazirliyinin və bir sıra hərbiçilərin üzərinə ataraq onları istifaya göndərmək Ardınca döyüşlər zamanı yürütdüyü səriştəsiz siyasətə görə məhkəmə qarşısına çıxarılması bunun əyani sübutu oldu. Ordumuzun ermənilərin 20 ildən artıq müddətdə möhkəmləndirdiyi müdafiə xəttini darmadağın etməsi beynəlxalq aləmdə Azərbaycanın nüfuzunu yüksəltdi. Xatırlayırsınızsa həmin vaxtlar xalqımız küçələrə çıxdı, əllərdə bayraqlar, evlərdən bayraqlar asılırdı, ordumuza dəstək şüarları səsləndirilirdi. Həm arxa cəbhə olaraq, həm ön cəbhə olaraq aprel döyüşlərində xalqımız, ordumuz göstərdi ki, əslinə qalsa müharibəyə bunca il müddətdə hazırlaşıblar və 44 günlük müharibədə də biz bənzər hadisələri daha qabarıq şəkildə gördük. Yəni aprel döyüşləri əslində 44 günlük müharibəyə bir signalı verdi, bir mesajını verdi ki, müharibədə də Azərbaycan xalqı bunun daha da artığını göstərəcək. Ümumilikdə Ermənistanın özü üçün də bu aprel döyüşləri gözlənilməz oldu. Çünki Azərbaycan tərəfinin artıq işğalla barışdığı düşünülürdü. Azərbaycanın əks hücuma keçəcəyi haqda bir versiyalar yox idi Ermənistanda. Hətta bildiyiniz kimi Seyran Ohanyanın yaratdığı bu Ohanyan səddi mifologiyası Ermənistan cəmiyyətində geniş şəkildə yayılmış, yəni heç bir ordu Ohanyan səddini keçə bilməz, Azərbaycan bu səddi heç zaman aşa bilməyəcək və işğal vəziyyəti ömürlük davam edəcək. Lakin biz gördük ki, bu heç də belə deyil, Azərbaycan çox qısa bir müddət ərzində ermənilərin bu mifini dağıtdı, aprel döyüşlərində bir dəfə açdığı Ohanyan səddini tamamilə məhv etdi. İllərdir erməni silahlılarının müşahidə nöqtəsində olan Cocuq Mərcanlı Azərbaycanın nəzarətinə keçdi və Qarabağa qayıdış da məhz Cocuq Mərcanlıdan başladı. Bununla da Azərbaycan ordusunun gücü ilə Aprel döyüşləri adlı şərəfli bir tarix yazıldı. Bu şərəfli tarix həm strateji, həm psixoloji, həm mənəvi üstünlüyümüzlə yanaşı məğlubiyyət sindromunu aradan qaldırdı. 2020-ci il sentyabrın 27-sində başlayan vətən müharibəsinə zəmin yaratdı. Bir sözlə, 4 günlük aprel döyüşləri 44 günlük vətən müharibəsinin əsas açarı oldu.